Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina Muhammedin ve alihi. Ve lanetullah ala a'daihim ecma'in minel an ila liqa yevmiddin. Nehmeduhu ve nesta'inuhu. Rabbi şrah li sadri ve yassir li emri ve hlul uqdeten min lisani yefqahu qavli. Sadaqallahul aliyyul azim. Allah Teala ibadət taatimizi qəbul eləsin. Allah Teala bizi bu ayın feyzindən istifadə edənlərdən və feyzini aparanlardan qərar versin inşallah. Allah Teala bizi İmam Hüseyin Aleyhisselamın ziyarətindən və şəfaətindən bir nəsib eləməsin inşallah. Allah Teala bizi bu dində, bu əqidədə, bu məzhəbdə sabit qədəm eləsin inşallah. Nəslimizdən, bədi nəslimizdən İslama, müsliminə düşmən qərar verməsin inşallah. Allah Teala dinin düşmənləri hansı yerdə, hansı məqamda var, tezliklə inşallah məhv nabud eləsin. Bəhsimizə başlamazdan əvvəl gələcək, üzümüzə gələn günlərdə bəzi məlumatlar ki, danışaq o barədə. Ayın 31-də Həzrəti Peyğəmbər və İmam Həsən Aleyhisselamın şəhadət günləridir. Biri də İmam Rıza Aleyhisselamın şəhadətidir. Ona görə biz elə ayın 31-də şam namazından sonra inşallah məclisimiz olacaq, burada əzadarlığımız olacaq, ehsanatımız olacaq, möminlərin hamısından inşallah dəvətləri var. Gəlsinlər, iştirak eləsinlər inşallah. Ayın 31-i şam namazından sonra. Bu bir məsələ inşallah indi biləcək kim nə olub qoy səsirdəcək, yoxsa Peyğəmbərin məclisinə gələcək. 2 dənə kamera ilə ona görə çəkirik ki, gələn dəfə baxacaq, o görə kim olmayacaq. Ondan sonra bir məsələ ki, biraz aktual məsələdir, o barədə işarə olunsun ona ki, ilə çox da soruşurlar. Əlbəttə, bəzi məsələ var, onu soruşmağa dəyməsiz, heç gərək soruşulmaya da. Da o ki, məlumdur, müəyyəndir, ondan sonra aydındır da onu soruşmağa ehtiyac yoxdur. İntihası da insanlar o cürə də deyir də soruşmasınlar. İndi mümkündür birinə də qaranlıq qalsın, mümkündür də biri elə istəyir həqiqətin öyrənək ki, bu doğrudan necədir. İndi o babətdən, amma biraz soruşanlar çoxdur da. Hamı bilir ki, mənim dədəm ölsə, hansı bayram olsa keçirtməyəcəm. Elə deyir. Kim indiyə qədər bir adam barmağın qatlasın ki, desin ki, filankəsin atası ölmüşdü, məsələn, Noruz bayramında şam yandırdı. Elə, ya məsələn, nəsə yandıraraq dədəsinin qəbrinin üstündə da evdə şam yandırıb, yumurta boyamaz. Elə, da indi o şam yandırmaq qəbr üstündə, burada millətdə adətdir də ki, məsələn, bir dənə bayram əhval ruhiyyəsi oldu onda. Belə bir şeylər yoxdur. Ənə və Əliyyün Əba Hazihir ümmə deyəndə ki, Həzrəti Peyğəmbər, mən və Əli bu ümmətin atası yox, özdə həqiqi atası yox. Və mən və Əli, özdə 2 dənə Peyğəmbər, 1 dənə Peyğəmbər, 2 dənə imam şəhadəti günündə insan gəlsin, hansısa bir şadlıq eləsin, hansısa bir şey bayram qeyd eləsin. Bu, bilirsiniz ki, əgər doğrudan da kimin nəysə, hatta atası yox, birinin dostunun atası olsaydı, birdən bayram da keçirsəydi, gizdində hətta filan ki, ayıblı dostun bilməsin. Bu, belədir də, elə deyir. Burası belə. Bu cəhətdən deyirdim ki, soruşmağa ehtiyac yoxdur və bunlar müsəlləmatdandır. Ki, elə hamı, ağlı kəsən, belə də bir 14 yaşında, 13 yaşında uşaqdan tutduğu yuxarı, hamı bilir. Əsl həqiqəti məsələnin necədir, ondan işim yox, amma bizim özümüzün elə bir ki, adət-ənənəmizdə ki, o əvvəldə danışdığım şeydə ona elə bariz nümunə idi. Biz həmişə matəmi o şad günə biraz elə neyniyərik, üstün verərik. Demirəm, amma biz elə ağlağan milləti, yox. Belə deyə də matəmə daha ehtiram qail olarıq. Eyni həmin o dediyim misalda ki, görsən məsələn, Noruz bayramıdır, ya məsələn Qurban bayramıdır, ya başqa orucluq bayramıdır. Hətta məsələn görürsünüz ki, bunu bir el arasında, cəmaat arasında bir qara bayram adı ilə də qeyd edirlər. Görürsünüz, hətta bir qara sözündə yapışdırırlar. İslamda yoxumuzdur qara bayram. Bu cəmaatın adətidir ki, həmin günlərdə gəlirlər məsələn
o kiminsə üzrü düşüb, matəmi düşüb, ondan sonra məclisi var. Hətta 9 ay, 10 ay, 11 ay bundan qabaqda, yəni üstündən bir Novruz, ya bir orucluq, ya bir qurban keçməyibsə, gəlirlər onun qapısına, yenə nəyə gəlib demirlər bayramı mübarəkdir, gəlib deyirlər Allah rəhmət eləsin, elədir. Mənim tanıdığım yerlərdə gəlirlər Fatihə oxuyurlar həyətdə. Həmd-i surə oxuyurlar, başsağlığı verirlər. Bir növ ondan icazə alırlar ki, hədə da məsələn biz gedək evimizdə rahat oturaq. 9 ay bundan qabaq ölüb, bunun dədəsi, yəni nənəsi məsələn. Hətta el arasında, cəmaatda adət deyir, toy eləyəndə biri gedərlər ki, məsələn, o hüzür gəlsindən bir, bizdə deyərlər, üzür götürərlər. Ki, məsələn, icazə ver, da indi dünya belədir, o arvadlar demişən xeyirlə şər qardaşdır, nə bilim nədir. Ölünü şər hesab edirlər, içkili toyu xeyir hesab edirlər də, bildiniz o xeyir şərdən ötərdir. Hər halda məsələn şadlıqla elə qəm, bu insanın ikisi də nədir, elə insanın başına gələn əhvalatdır. Xeyirlə şər qardaş ola bilməz, xeyir ara, şər ara, tam başqa-başqa bucaqlarda olan məsələlərdir. Cəmaat o şəri nəzərdə ölümü tuturlardı, o mənada. Aslında şər pis mənayadır. Pis əşrar, vallahi Quranda da, ayədə də, hədisdə də o şər adam, Peyğəmbər deyir filan kəsdir məsələn, şər adam filan kəsdir. Şər adam odur ki, dinin, axirətin dünyasına satır. Ondan da şər adam odur ki, dinin başqasının axirətinə satır. Şər belə yerlərdə deyilir. Məlum? Ölüm, məsələn, xeyir şər deyəndə, yəni, məsələn də şad gündən qəmli gün, ya məsələn ölümlə toy və burada həyatda hamının başına gəlir, məsələn də icazə ver, biz gedək neynəyək, toyumuzu eləyək. Bu da bu millətin adətidir və bunlara əsasən heç kim soruşmamalıdır. Görürsən, məsələn, neynəyək, biz yeni il axşamını bayram keçirdək, ya Peyğəmbərə neynəyək, matəm tutaq, elə deyir, bunu soruşmamalıdır. Və hətta məsələn, elə bu, yenə məsələn bir Novruzda bir soruşarlar bunu, məsələn. İndi qurbanla üst-üstə düşmür də, ondan sonra Ramazanla üst-üstə düşmür də, çünki bunlar bir təqvimdədirlər, ona görə bir-birin belə düşmürlər üstünə. Ki, məsələn, Novruzda olsaydı genə bir sözdür. Çünki Novruzda bizim şəriətimizin heç olmasa bir 2-3 dənə əlavəsi var. Yəni, məsələn, Novruzu şəriətimiz qəbul edir. O vaxt ki, din şəriətlə, İslam şəriəti, İslam dini xurafatla, insanların adət-ənənələri ilə, köhnədən, qədimdən qalmış o xoşagəlməz işləri ilə mübarizə aparırdı. Cümlə keçmişdən saxladığı şeylərdən də biri Novruz bayramı idi. Ki, soruşdular, Novruz nədir? Məsələn, İmam Sadiq əleyhissalam soruşur, Həzrət Peyğəmbər soruşur. Deyirlər ki, ya Rəsulallah, ya Yəbnə Rəsulallah, bu, məsələn, əcəmlərin, belə bir ərəb olmayanların da əcəmlərin belə bir günüdür ki, burada, məsələn, bunlar ilin təzələyən, məsələn, ili onunla hesab edərlər, təzələnir, məsələn, bu baharın gəlişi, nə bilim, yerin, bəli, oyanmağın, nəyin, bunlar bir növ bayram hesab edərlər, bayram keçirdərlər və şəriət də onu təsdiqlədi, saxladı və bir neçə dənə şey əlavə elədi ona. Ya müqallibəl qulubu vəl əbsar duasını əlavə elədi. Həmin günün quslu müstəhəb idi, həmin günün orucu, yəni Novruz bayramı o günlərdəndir ki, orada oruç tutmaqda nədir? Müstəhəb idi. Hətta rivayətlərdə də varımızdır ki, keçmişdə, məsələn, qədimdə bizdə Həzrəti Əmir bayramı deyərdilər ki, Əli əleyhissalam o günü taxta çıxıb. Bu, hələ İslamdan sonra olub ki, zahirən belə bəzi tarixə əsasən Əli əleyhissalamla cəmaat biət eləyəndə 25 ildən sonra elə o günə düşmüşdü. Hətta yadımdadır, biz o ot yandıranda, tonqal qalayanda da onu da əlaqələndirirlər Muxtarın xurucu ilə. Ki, Muxtar həmin gün xuruc eləyib, inqilaba başlayıb, bu odla da bir-birlərinə nə eləyiblər? Xəbərdarlıq eləyiblər ki, başladıq, yəni inqilabımız başladı. Sonradan gəldi
nə bilim, biri dedi odlar yurduq, biri dedi alovlar yurduq, biri dedi nə bilim, ateşpərəst olmuşuq, biri dedi nə bilim, Bakının mədənlərindən neft qalxırmış, yanırmış, cəmaat elə bilmiş Allahdır, gedib onun qabağında adların belə-belə şeylər qoydu. Amma qədimdə nədir? Mən bu ildə, keçən ildə bir neçə dəfə rast gəldi, doğrudan sevincilici hal idi. Bir son 15-20 ildə televizorda ki, adam bu tipli sözlərdən eşidildi ki, məsələn, bir də xanəndə idi, deyirdi Həzrəti Əmirin, Cənab-ı Əmirin bayramıdır, bu söz işlətdi. Bir yaşlı qadın idi, bu sözü işlətdi və elə ictimaiyyətdə təkdə, yəni son 20 ildə televizordan eşidilən yaxşı söz, bir dənə bəlkə də elə yaxşı söz o idi, məsələn, ondan artıq yaxşı söz nə deyim da, məsələn, nə deyim, vallahi, belə azan yox, iqamə yox, nə olur belə. O cürə, hər halda bu cürə idi. Bunun özündə də məsələn ki, belə var və qədim zamanlarda da məsələn, Bihar-ül Ənvarda, əlbəttə mövzu o deyir, da istədim onu da elə gəlmişkən deyim. Çünki buna da bir məqsədim var deməkdə. Bihar-ül Ənvarda elə bir məclisi, rəhmətli məclisi gətirib ki, yer üzünə külək birinci dəfə həmin gün əsib. Yer üzündə ot birinci dəfə o günü göyərib. Həzrəti Nuhun gəmisi o günü nicat tapıb. Həzrəti Adəmin tövbəsi o günü qəbul olub. Ondan sonra gəldi, Həzrəti Musa Firona o günü qələbə çalıb, o çaydan ki, sudan ki, Nildən keçirdi o və çox şeydə sahib bu cürə ki, həmin Novruz gününə aiddir. Ki, 21-i, 22-si məsələn nəyə aiddir? Bizim indiki mart ayına aiddir ki, bunu da deməkdə məqsəd budur ki, bu sözlər Novruzun barəsindədir ki, bəzi müsəlman nümalar ki, gəlirlər Aşura günündə, deyirlər bayram günüdür, ona görə nə olub? Bu hadisələr baş verib. Amma əslində o Novruza deyilən sözlərdir, hadisələrdir ki, Novruzda baş verib. Bunlar götürüb bunu Aşuraya ki, istəyirlər Aşuranı neynəyələr? Bayramlaşdırırlar. Əlbəttə o şeylərlə müvəffəq ola bilmədilər, amma o bəzi münafiq, pis insanlar var ki, gördünüz də götürdülər şəhadət bayramı adın, bir arada o cürə gəldilər ki, şəhadət bayramı ki, Aşuranı, məsələn, televizorlarda çıxıb seyidlər danışırdı özdə, deyirlər ki, Aşura bayramımız, şəhadət bayramımız mübarək. Yəni, bilirsiniz nədir? Məqsəd odur ki, bu din adı olmasın. Onunla inanın Allaha, və mən bir dənə sizə səmimi və ciddi və bəlkə də ömrümdə bu qədər zəmanət vermədiyim bir dənə zəmanətli söz deyim. Bax, bu zəncir vurmaq, sinə vurmaq, qara geymək, roza deyib ağlamaq var ha. Bunu bir formaya salasan ki, üstündən din adı götürürlər, bunlar bizdən də çox ağlayacaq, bizdən də çox zəncir vuracaq, bizdən də çox sinə vuracaqlar, bizdən də üstündə din adı var, sancılayıblar. Qarnına azard olub, qarınlarına azard olub. Din adını götürsən bizdən də artıq eləyəcək. Necə bütün başqa işləri nə qədər bizdən artıq eləyirlər, elə onu da deyəcəklər, biz eləyək. Dindir, gəlin məsələ nə olub? Bu cür olub, bu yerə gəlib çıxıb. O Aşurada da İmam Hüseyin adı var, baxın birisi necədir. Bir dənə tacir gedə dura bazarın kənarında. Baxa görə, burada bir məsələn, alver forması var. Gündə milyonlarla qazanır. Bu evə çörək apara bilmir, ha? O tərəf milyonlarla qazanır. Nə eləsin, onu keçirsin ələ. Elə, nə eləsin, onu keçirsin ələ. Tacirin xasiyyəti ya onun mislini qurmaqdır, ya onu ələ keçirtməkdir. Mömin olsa, deyəcək Allah bərəkət versin, çalışacaq o formada da bu. Mömin olmasa, hansı formada olursa olsun, nədir? Bu ələ keçsin. İndi bunlar baxırlar bazara, dünya bazarına, baxırlar, görürlər ki, vallahi bu Aşura nə əla bir dənə şeydir, əcəb bir dənə iştiday məhərrəmlikdə danışdıqda müariddə. Nə qədər istəsən adam 2 saatı öz başına gəlib yığışır, özdə hamı qara köynək əlində, nə bilim, zənciri əlində, mərsiyə dəftəri əlində, hazır işin tətil eləyib, heç kimə deyirsən, məcbur eləyirsən, dükkanı bağla, qapını bağlayır, pəncərəni açır. Özü könüllü surətdə nədir? Dükkanın bağlayıb, şadlıq evin bağlayıb, toy eləmir, ondan sonra nə bilim, neynəmir. Qədim laf çox dəbidir. Bu ilə əlhəmdülillah burada bu küçələrdə də elə görükdü, məsələn,
küçələrə ehsan, süfrə filan, bəs məkan ki, burada məsələn elə qardaşlar indi belə də var idi bu küçələrdə ki, şərbət qoymuşdular, neynəmişdilər. Günortaya qədər bağlı çıxdıq, məsələn də elə hamı da işin ehtiyatlı tutur. Mən bir 5 paska sigaret almışdım ki, sabah birdən çox çəkərəm, qonağım da olar, nədir, tapılmaz. Elə də günortaya qədər də dükanlı bu məhəllələrdə dükanlar hamısı nə idi? Bağlı idi, günorta namazdan sonra açıldı. Bu böyük bazadır. Amma bunun əli girmir da bura, bunluq deyir. Ona görə istəyir adın qoysun ya şəhadət bayramı, ya nəmnə bir rəngin dəyişsin, onu da özəlləşdirsin. Yer qalmayıb özəlləşdirmək, indi istəyirlər neynəsinlər, məsələn, Aşuranı da neynəsinlər, özəlləşdirsinlər ki, onu da neynəməyəcəklər, özəlləşdirə bilməyəcəklər. Əgər özəlləşdirə bilsəydilər, bugünə qədər çoxdan eləmişlər onu. Bugünə qədər ki, eləyə bilməyiblər, bundan da sonra eləyə bilməyəcəklər. Bunun ki, da hamımız yəqin bilirik, 100% bilirik. Buna bizim dəqiq əlimizdə belə də zəmanətimiz var Qurandan, hədisdən. Bu, hər nədə istismar olsa, bunu istismar eləyənməyəcək. Çünki onun yəsi elə bir iş görməyib ki, kimsə belə bir əl atıb tutmağa yeri olsun. O cürə deyir. Onu eləməyiblər. Hər halda sözüm bundadır ki, məsələn, Novruzun özündə də olub ki, dəfələrlə gəlin məhərrəmlik düşüb Novruzun özünə, orada da bir məqul formada cəmaat adın İmam İhsanı qoyub, cəmaat nə bilim elə deyiblər, bu da dinin bayramıdır, ondan sonra belə də bir yüngül formada, məsələn, mənim yadıma gəlir o günlər ki, məsələn də elə bir qazan bişirərdilər bir şey, süfriyə heç nə düzməzdilər, bu bayramda düzülən adətən şeylərdən keçinərdi. İndi gəldi, nətər oldu, məsələn, bu Novgod ki, nə novu bizimdir, nə qodu bizimdir, gəldi, oldu Peyğəmbərin şəhadəti ilə, İmam Həsən əleyhissalamın şəhadəti ilə, məsələn, bərabər ki, bunu eləyək, ya bunu eləyək, ya deyək, məsələn, bu da Peyğəmbərimizdir, bu da Peyğəmbərimizdir, gərək, elə də ikisi də Peyğəmbərimizdir, bizim bir mirvalihimiz var, o da dedi ki, yolkanın başına mərsiyə deyə fırlanarıq onda, ikisini də nəzərə alsaq, o cürə, düz deyir də, molla deyəndə ki, ikisi də Peyğəmbərimizdir, gərək nəzərə alaq, cəmaat da cavabında bunu deməlidir də, elə deyir. Bu məsələ nədir? Bunun heç biri bizim deyir. Qaldı Həzrəti İsa, Həzrəti İsa'nın da Məsihlilərin nəzərinə bir, məsələn deyək də, bir dəstəsinin nəzərinə görə 25 idi keçdi, bir dəstəsinin də nəzərinə yanvarın 13-ü biri deyir, 12-si biri deyir, 6-sı biri deyir, axır ki biri deyir də, biri deyir. Biri 25-idir ki, deyəsən, katoliklər keçirdilər, bozbaşlarını da yedilər, yolkalarını da bəzədilər, qutardılar. Biri də ki, hələ 15 gün qalıb məsələn, 15 gün qalıb. Həzrəti İsa ilə də kim istəyir onu əlaqələndirə, əslən əlaqəlinəsi bir şey deyir. Bizi alladıblar, deyiblər, Həzrəti İsa'nın mövlududur. Onlar da bilirsin, niyə? Onların özlərinin də hilələri var, özlərinin siyasətləri var, özlərinə görə belə də yekə-yekə qurtları var içərilərində. Baxın, məsələn, bazar günü niyə görə istirahət günü eləyiblər, bunu bilirsiniz də. Bizim cümə günümüz, hamı müsəlman işləyir, bütün müsəlman ölkələrində heç adı yoxdur. Amma bütün Məsihi ölkələrin hamısında bazar günü istirahət günüdür. Niyə məhz bazar günün, Vaskreseniyanı, nə bilim, 7-ci günü niyə onlar götürüblər? Bilirsiniz niyə? Kilsəyə gedirlər, istirahət edirlər. Niyə bazar günü? Onların bayramıdır. Həmin bayram ki, Həzrəti İsa'ya süfrə gəldi göy üzündən, göydən. Quranda Maidə surəsi var da, həmin o hadisəni deyir ki, Allahümmə ənzil ələynə maidətən minəs-səma fətəkun lənə eydən li-əvvəlinə və axirinə. Quran-ı Kərimdədir, Maidə surəsindədir. Həzrəti İsa'ya dedilər ki, bizə göydən süfrə gəlsin, o qədər bunlar çirkinləşdilər ki, də göydən süfrə gəlsin, yiyək və bizim əvvəl-axırımız üçün nə olsun, onu bayram qərar verək və səni də qəbul eləyək tam surətdə.
İndi Allah da dedi ki, göndərəcəm, amma elə bil ki, qəbul eləməsə, kim inkar eləsə, küfr eləsə bundan sonra heç bir bəla ki, heç bir qovmu tutmayıb, o bəlanı onlara müsəllət eləyəcəm ki, bunlardan 7 bir dəstəsi küfran oldu, konu qirədətən xasin, çirkin meymunlar sifətinə düşün ki, o sifətə düşən olmamışdı. Düzdür, məsələn, donuz sifətinə düşən olmuşdu. Donuz belə şey baxımından, fiqhi baxımdan çirkin, nəcis heyvandır. Amma o meymun, məsələn, onların babasının birdən göstərsəydi meymunla donuzu hansı sifətə düşmək istəyirsən, o donuzu seçərdi. Niyə? Nisbətən meymuna biraz yaraşıqlıdır da zahirən olsa. Çox çirkin bir forma ki, o surətə də düşdülər, o küfr eləyənlər. Bir dəstə amma qəbul elədi, Həzrəti İsa ilə neynədi? Elə o süfrənin üstündə qaldılar, sözlərin üstündə qaldılar axıra qədər. Həmin bax bu vaskreseniyadır ki, onlar o vaxtdan götürüb neynirlər? Onu bayram keçirdilər, görürsünüz, diniliklərini saxlayırlar. Bu Novu qodu da biraz o ənat, bəlkə də vəhdəti nəzərə alıblar onlar. Deyirlər, məsələn, katoliklər deyir 25-də, pravoslavlar deyirlər 12-sində, eləcə biz bir dənə ortanı götürək, millətimizin, dinimizin arasında neynəyək? Vəhdəti, ixtilafı götürək, elə bəlkə də o məqsədlə. Bu məqsədlə deyirlərsə də sırf onların diniləridir. Elə, bəs onda niyə görə biz durub kiminsə dininin bayramına görə Peyğəmbərin və Peyğəmbər imamların neynəyək? Matəmini keçirtməyək, ya ən azı neynəyək? Ona bir şadlıq da qataq, şənlik də qataq. Sözüm yox, biz danışırıq, indi bir vəzifəmiz müəyyən olsun. Kim neynəyəcək? Ondan da işimiz yoxdur. Və bunun yanlış cəhətlərindən də biri bu məsələni müzakirəyə çıxartmalıdır. Məsələn, mollalara, ruhanilərə bu şeylər sual verirlər, qısa, konkret buna cavab verirlər. Elə eləməyələr ki, bu cəmiyyətin içərisində, auditoriyada müzakirə mövzusuna çevrilsin. Ki, gəlsin müzakirə mövzusuna çevrilsin ki, hə, məsələn, biri olar, biri deyir olmaz, hə, biraz belə eləyəndə, o mirvaliyyət demişkən, yolkada qurun, mərsiyədə deyib, neynərsiniz? Başına fırran o, nə bilim, neynir, nətər eləyir, necə eləyir? Yəni, əslən bunu müzakirə mövqini. Hətta bunu da deyim ki, bir dəstə ki, bayram keçirdir, hətta 30 dənə bayram yığışa bir-birinin üstünə, bir günə düşə, bir ay əvvəlində matəm olmaya, bir ayda sonrasında matəm olmaya, elə sırf o gün aid ola bayrama bir dəstəni bayram keçirtməyi, yəni o cürə bayram keçirtmək, istər Noruzu olsun, istər nəyi olur olsun, o haramdır, şərən işqallıdır, ondan sonra batildir, ondan sonra nədir, bu təbiidir. Ki, Allahın o süfrədə gedib oturmaq haramdır, o məclisə gedib girmək haramdır, ondan sonra nə bunun kimi uzu. Sadəcə burada budur ki, indi bir dəstə adam ki, istəyirlər ehtiram qail olsunlar buna, hə, o ehtiram eləyənlər, ehtiram eləmək istəyənlər adamlar, onlara da konkret demək lazımdır. Onsuz mən nə qədər də izah eləsəm, onun fikri olsa eləmək eləyəcək, yoxdursa eləməyəcək. Konkret budur, olmaz, Peyğəmbərin matəmidir, Peyğəmbərin şəhadətidir, Peyğəmbərin nə idi? Axşam baxdınız, baxmadınız, Qurtlar Vadisində bir 12 dəqiqə, 13 dəqiqə İmam Həsəndən danışdı ki, belədir, bu cürədir. İndi onların da özünə görə bir hilələr var, onların da özünə görə işləri, quyruqları bəlkə sıxılanda görsən, 5 dəqiqə ora bir epizod buraxdılar, o da onu demək deyir ki, yəni, heç olmasa bu mollalar, bu Nəcati Şahnazdır, kimdir, onun qədər, heç olmasa xüsusi bir özünə görə fikri, siyasəti də olsa bir forma göstərsinlər ki, bu cəmaat onlardan hiss eləsin. Heç olmasa bilirsiniz necədir? Bir adamla xoşun gələndə, onunla üzbəüz gələndə 50 metrədən hiss elətdirirsən ona, ondan xoşun gəlir. Bir adamdan acığın gələndə, bir belə də soyuq salam vermək, tez ayrılmaq, ondan sonra nə bilim, özü yorğan göstərmək, qaşqabaqlı göstərməkliklə də olsa belə, onunla narahatçılığı bildirmirsən. Heç olmasa bu qədər neynəyəsən? Bir narazılığı ki, bir sifətə düşəsən, bir, necə deyim, o Ruslar qəşəng söz deyir, ona demirəm day mən onu ki, o sifətin bir formada ola ki, bu cəmaat hiss eləyək ki, əşi yoxu, nədir? Yaxşı deyir matəmi, məsələn, şeyə çevirmək,
musiqi məclisinə, nə bilim, konsertə, nə bilim, nəyə çevirmək. Heç olmasa bu adamın hərəkətindən və sifətindən neynəsin? Bu məsələlər bilinsin. Bu millət elə yazıq millətdir, elə işarə ilə də görsən başa düşüb vəzifəsinə əməl edir. İntası baxır, görür ki, elə valla molla az qalıb həyətinə kolonka qurdurub konsert versin həmin günü. O yetim də deyir də molla belə eləyəndə heç olmasa ki, biz də elə bayramın mübarək, yeni ilin mübarək, nəm sınovum, qodam, nəm, nə. Bu sözlərdən nədir? Demək, desək, dünya xaraba qalmayacaq ki. Elə deyil. Keçən dəfələrdə mən dedim də, görsən, bir dənə mömin namaz qılandı, ailədə bir dənə namaz qılandı. Gəlib deyir, məsələn, mənə deyirlər, gərək toy belə eləyəsən, məsələn. Mən də deyirəm ki, axı, günahdır, filan deyir ki, filan molla özü də oynayırdı. Filan molla özü də oynayırdı. Hələ deyir ki, özü də vağzalıda olar, başqalarında olmaz. Şimdi şey ki, oynamaqdır, çe vağzalı, çe qeyri vağzalı. Elə deyil. Öyle yekə kişisən axı, sən oynamaq, hansı günü oynayırsan əvvələn, hansı axirəti oynayırsan, hansı aqibəti oynayırsan, hansı əməl və arxayınsan oynayırsan. Hədsi qüdsüdə Allah Həzrəti Musaya deyir ki, əcibtu limən əqənə bilmov kəyfə yəzhək. Təəccüb eləm o insana ki, ölümə yəqini var, o necə gülür, elə oynamağı demir, ha. Deyir, necə gülür. Elə Allah ona təəccüb edir. Allah təəccüb edir. Deyir, ölümü bilən adam, o adam ki bilir mən öləcəm açansa, təəccüb edirəm ki, o necə gülür. Elə oynamaqdan danışmır. Və bu cürə ki, deyir, məsələn, molla, nəsili mollanı tökülmüşdü hamısı. Hətta molla dostları da gəlmişdi. O şabaş yığan da deyirdi, gəlsin, xələt versin molla dostları. Onlar da utanmaz, düzülüb dalbadal, nədir, saç-saqqalla gedirlər şey vermədə, xələt vermədə, elə. Bir, Əzrail əleyhissalam, qurban olum sənə. Gələsən elə orada, hamısını yığasan bir dənə zəmbilə. Ondan sonra alparasan göyünə yarısı belə də göydən bıraxa, hamısını öldürəsən, sonra çıxısan gedəsən onu. Ya bir nəfər dura gələ onun qabağında. Mən efirdə bir dəfə gördüm, bir nəfər əvvəli dindar, axırı bərbad, bir nəfərdir ki, elə bir xeyli dindarlıq elədi, sonra nəsə keçdi bir başqa varianta, o efirdə, canlı efirdə bir dənə qadınla əl uzatdı ona, qadın da əl uzatdı. Ya bu əl uzatdı, qadın ona əl uzatdı. Mən nə bilim də orasına dəqiq fikir vermədim də, o da qeybət deyir ki, orasan. Hansısa biri əl uzatdı. Bəlkə də elə onda o sifət var idi, bu əl uzadardı. Belə də qadın əl uzatmazdı. Belə də qadınlar da çox adamla əl görüşmək, onların ümumiyyətlə, o mədəniyyət deyir də bizdə. Bizdə mədəniyyət deyir, o Avropada mədəniyyətdir, o da gərək əvvəl qadın əl uzada, sonra kişi əl uzada. Bizdə də heç o mədəniyyət deyir, dinimiz ki haram eləyir, milli cəhətdən də o kişi ilə görüşmək kimi mədəniyyət deyir o məsələn. Elə qadınlar indi öz aralarında kişilərlə ki belə görüşməzlər. Yəqin budur da elə biraz istəyirdi İslamın göyçək sifətlərin göy özü nəzərində orada göstərə, əlini uzatdı elə o qadın da elə orada elə hələ əlin bıraxmamışdı, saxlamışdı əlini içində, deyirdi, həcibə, bu şərən haramdır. Allaha and olsun, özüm baxırdım, nəinki qulaq açırdım. Əlin görüşürdü və bıraxmırdı da qəsdən. Elə biraz da əlin qaldırırdı ki, o kameranın düz elə qəşəng, yaraşıqlı yerinə düşsün ki, deyir, həcibə, bu haram deyir şərən. Bu da nə ölmədi, nə utanmadı. Neynədi, bildiniz nə dedi? Hırıldadı, keçdi, oturdu onu. Hırıldadı, söz yoxdur axı deməyə. Deyəcək, haram deyir. Deyəcək, sənin yaşın keçib, o da deyir, 800 yaşı da olsa arvadın Allah eləməmiş əmirdə ne belə yaşasa, nədir? Ona əl vurmaq olmaz. O bəzən deyirlərə, yaşlı qadın yaşlıdır, məsələn o naməhrəm. Allah Teala yaşlı qadınlara, məsələn o biraz təxfif eləyib, yüngülləşdirib ki, məsələn də ona kamil hicaba riayət eləməsə də deyir, onların qorxusu yoxdur. İndi məsələn də qoca arvaddır da bu əlin buradan qaldırıb, məsələn bu yaylığın qabağa biskan çəkincə bu bir dənə tükün üstünü örtməyə, qolu buradan qalxacaq bura qədər, qolunun yarısı. Allah deyir, şəşiyələ lal deməz, get da gir evə də, indi şeydir də, bu cürə. Buna Allah təxfif eləyib. Deməyib ki, qoca arvaddır ki, elə sən gedib ona əli də vura bilərsən, ya əli də görüşə bilərsən. Belə, bax o dürə, elə bir dahi belə hırıldadı, keçdi orada, pis özlə hırıldadı, keçdi. Gülmək də fərq eləyir axı biraz da belə. Keçdi, oturdu ona. O molla ki, gedir dəstə ilə şabaş verməyə. Bir nəfər ilə orada gəlib çıxdı. Ay molla, bu haramdır. Haramsa bizi niyə qırırsınız?
Niyə Quran oxuyanda bilir? Dünənlər yaz, özdə hamısında bir gün qabaqdan bilirsən də, məsələn, sabah falan mollanın toydu, özdə filan formada edir, bilirsən ki, mollalardan gelir. Gedəsən bir iki, biraz vaxtı sərf edəsən, bunlara məşq baxasan da, məsələn, dünən hansı məclisdə nə danışırdın, sonra gəlib deyəsən ki, Əşbər dünən danışırdın, gözüyə girsin o məclisdəki vilkaların hamısı bıçaqları qarışıq və sən danışma da, öyle gül belə. İndi baxın, sözüm bundadır ki, ruhani da, molla da gərək hər hansı bir mövqedə ki, söz deyilməlidir. Orada elə rahat sözün desin. Və məsələn, bəzi şey var ki, məsələn, təqiyyə deyirik biz, qəbul. Ondan sonra bəzi şeyləri mülahizə eləmək, bəzi şeyləri nəzər almaq. Amma buradakı təqiyyəd yoxdur. Bir adam demir ki, sən desin ki, Peyğəmbərin matəmi günü neyniyətsən, sən şadlıq eləsin, məsələn, desin ki, şadlıq eləmə, sənin başını kəsəcəm. Deyən yoxdur ki, ittifaqa heç, hamı Peyğəmbəri tanıyır, hamı Peyğəmbərə də ehtiram qaildir, eləyənlərin də deyək elə əksəriyyəti başa düşməməzlikdən eləyir, birdən elə hamı ittifaq eləyib bir kəlmə sözdürsə, deyirəm də, millət də elə sözə qulaq asandır da, sözə qulaq asandır gəlib bu günə qaldı da, sözə qulaq asan olmasaydı belə olmazdı ki. Elə hamıya inandı, hər deyilənə baxdı, hər neynədi. Hər halda budur. Bu 31-nindəki biz də inşallah burada Allah qismət eləsə sizin xidmətinizlə, qulluğunuzla şam namazı, dalıca moizəmiz, inşallah əzadarlığımız, ondan sonra ehsanımız, ondan da sonra kim gedər bir dəfə də evdə yer, Allah onu da neynəsin, qəbul eləsin. Mən o hədis ki demişdim, elə vaxtımız da yarım saat keçdi, bir hədis demişdim sizə Məhərrəmliyin əvvəlində, onu elə üzümdən oxuyum, söhbətimi neynəyim, tamam eləyim ki, elə bu müsibətə aiddir də ki, hədis bu idi. Müsibət neçə dənə şeydir? İmam buyurur ki, müsibət, siz bunların heç biri müsibət hesab edirin. Öldü, qaldı, cavan öldü, qoca öldü, nə bilim, belə elədi, filan elədi. Həzrət buyurur ki, onda da mən demişdim ki, 7 dənə əs-səb'un minəl musibat, isə 7 dənə şey var müsibətdəndir ki, onda da 6'sını yazmışdım elə, indi burada bunu gördüm əleysə bir dənəni də tapmamışam, evi yoxdur, onun bir dənəni bilməsək, biraz gezmişdiydi olarıq. Ki, onun birincisi elə həmin bu mövzu idi ki, danışmışdıq, alimun zəllə, o alim ki, nə olub, sürüşüb. Sürüşən adam görmüşsünüz da, başını itirir. Görürsən, göydə əlim belə eləyir. Adam göydə bir şey yoxdur axı, orada tutmağa. Başını itirib də elə bilir ki, indi əlimini atsam, tutacam. Elə deyir, belə alimun zəllə. Ayağı sürüşüb, gedir də, indi bilmir nətər olacaq, necə olacaq. Görsən elə kimi istəsə çağırar, nə istəsə deyər, ay öldüm, ay qaldım, nətər. Bu cürə, bu Həzrət buyurur ki, böyük müsibətlərdən keç, o mövzuda çox danışmayaq, çünki bilirsiniz, elə bir dənə izah fəsədəl aləm, hədisi bəhs eləyir. Ki, tərcümə də eləmirəm, hamınız da başa düşürsünüz nə deyir. Bəhs eləyir bu mövzuya. Ki, matəl aləm də varımızdır. Həzrət buyurur ki, bir də alim öldü, elə bil, aləmin hamısı öldü. Başqa rivayətdə varımızda alim öləndə mələk göy bəsirəti olan adam, bəsirəti açıq olan adam neynər? Göyə baxsa, göydə qara pərdələri neynər? Görər ki, Allahın mələkləri göyü qara pərdələrlə neynəyiblər? Qaraldıblar. Bax, eyni bu formada ərşə matəm hakimiyyət eləyir. Ərşə matəm hakimdir. Alimin ölümündə. İndi baxında ona görə də deyir, fasiddə olanda aləmin hamısı neynir? Fasid edir. Bu, ən böyük müsibətdəndir. Allah ondan bizə inşallah göstərməsin. Abidun məllə. İkinci müsibət də odur ki, abid bu barədə orucluqda, Ramazanda elə bu bəhslərin içərisində Məhərrəmdə neynədik? Bir miqdar az da olsa danışdıq ki, abidun məllə, abidin də bəlası, müsibətə düşən günü odur ki, yorula. Bax, məllə bir dənə çox mənalı bir sözdür. Yorulmaq, süst olmaq, həvəsdən düşmək və bunların hamısına aid eləmək olar onu. Bilirsiniz nədir? Ki, məsələn, bu yorulub. Bu niyə yorulmamalıdır? Axı, bu da insanda yorulsun. Yox, bir adam əgər bilsə ki, mənim yeganə nicatım bundadır, o işin üstündə heç yorulmaz. Heç işləməkdən yorulmuruq. Laf yoruluruq. Hər gün səhər biz hamımız bitkə çörəyin ardıycan gedirik arasa, gedirik. Yorğun qayıdıb gəlirik. Və niyə səhər tezlərindən yenə durub gedirik?
Çünki bilirik ki, bizim yaşayışımız, bizim necə deyim, bəqamız, bizim həyatımız buna asılıdır ki, mən duram, gedəm, neyəm, tezlərlə işləyəm, bu yetim yesirə bitişə çörək qazanam, gətirəm və eləməsəm acından öləcəm, indi hələ Allah neynəyəcək işim yoxdur və yaxud kiməsə möhtac olacam, nə kimə. Baxın, o ibadətə biz həmin o gündəlik çörək pulu qədər baxsaq, heç vaxt neynəmərik, yorulmarıq. Elə deyir, səhər, bazar neçədə, baxın, bazar indi qədim bazar vaxtında məktəb kimi açılıb bağlanırdı da qədimdə bazar. Elə 8-də, məsələn 5-ə qədər, ondan sonra 6-ya qədər, axşam çağı çıxardım bazarda. İndi amma bazarlar kuruglu sutqanı işləyir də, elə deyir. Gündüz gedirsən belə, axşam gedirsən belə. Məsələn, gedirsən, məsələn bir bazarın qabağına görsən, nə qədər maşın var, nə işləyirlər, Optavoy bazarıdır. İndi bu adam gecə durub Optavoya gəlib. Səhər də tezdən axşama qədər qalacaq, dükanda qalmayacaq. Əksər hallarda qalacaq. Niyə? Bunun əgər o imkanı olsa ki, bir nəfər də qoysun orada, bunun əvəzində sabah dükanda dursun, Optavoya gəlməz ki. Gedər bir dənə supermarket açar, orada bir 50 dənə adam işlədər. Bəs bu adam bir tikə çörəyindən ötürü, bir tikə yaşayışından ötürü, hətta lap belə məsələni yaxşı götürək, abrından ötürü, gedib kiməsə möhtac olmamağından ötəri bu qədər gecəni, gündüzü çalışırsa, bu namaza əhəmiyyət vermir ki, belə qılır da bu namazı. Bilsə ki, bunun abır, dünya və axirət abırı namazdadır, ən böyük rüsvayçılıq qiyamətdədir. Bunu nəzərə alsa, nə yorulmaz, nə də süstlük eləməz. Həzrəti Peyğəmbər deyir ki, bilirsiniz necə namaz qılın? Axırıncı dəfə namaz qılan adam kimi namaz qılın. Sələtə müvəddəin. O adam ki, namazla vidalaşır, o cürə namaz. Elə bilin ki, axırıncı namazı qılırsınız. Ya Rasulallah, mən elə bilməyəcəm axı, qurban olum sənə də. Mən elə bu namazı onsuz yük bilirəm də. O adamı onu denən ki, namaz ona nələri verir, onu başa düşür. Onu dərk eləyir. Ki bir namaz 20 həd savabındadır, bir həd, bir ev dolusu qızılı Allah yolunda sədəqə vermədə qədər savabı var. İndi mən dilənçini görəndə 20 qəpik ki pul verirəm, hədə eşitmişəm ki 70 dənə bəlanı dəf edir. Onu daddırmamışam ki vücuduma, inanmıram ki ona. Elə bunu eşitmişəm, eşitdiyimə inanıram. Buna inanıram ki, mən belə bir şey eşitmişəm, amma həqiqətən o 70 dənə bəlanı dəf eləyər, onda bax biz onu elə hesabla, bunu belə hesabla, bunu hesabla, sonra gəl, çıx namaz, məsciddə gəl, tək namaz qılsın, 150 rəkət, 150 dənə namazın savabını verərlər, cəmaata qoşulsun, bir nəfərə, təqribən biz bir dəfə hesablamışdıq, 2700 rəkət namaza qədər gəldi, çıxdı, bu cürə. İndi bunları adam götür qoyursa, deyər ki, Allah cəmaat namazı kaş tez başlaydı, gec qutarıydı. Amma bəzən biz çoxumuz cəmaat namazına qoşuluruq ki, tez başa gəlir ona görə. 6 volt qılır pişi namazı, ona görə zimniya, məsələn. Tez qılır da. Cəmaat namazı müstəhəbbi daxı biraz tez qılasın. Qaçaq elə cəmaat namazı qılaq neynəyək? Hara gedirsən bala? Hara gedirsən? Dünən qaçdın, nə gətirdin? Sırağa gün qaçdın, nə gətirdin? Səndən qabaq qaçanlar nələr gətirib? Bu saçı ağarmışlar, dişi tökülmüşlər, başı keçərlərmişlər, görürsən, bunların hamısı da vaxt sənin kimi keçirtdi cavanlığın. Cavanlıqda elə belə idilər onlarda, hamısı. Qaçdılar, görürsən, nə indi ayağı yox qaçmağa, nə əli yox tutmağa, nə heç biri devayda da var, gəldi bu, tez geçsəydi, biraz işimizlə məşğul olardıq. Elə bilirsiniz, elə adam qocaldı, deyirlər, ağsaqqal, valla lazım olanda deyirlər, necə bizə zəng eləyib, hal-əhval tuturlar, axırda deyir, nə əcəbi bu adam zəng eləyib, sən öl, deyəsən ağa gələcək. Görsən, yo, ağanın gəlişinin əlamətdir. Nədir? İşi düşmüşmüş. Azı bir dənə istixarə elə də. Deməli şeydir. O birisi ki, sən fikirlərsən, heç ona zəng eləmir, onu mesajla göndərirlər. Bir istixarə elə. Elə indi istixarə eləmək qədər mənə ehtiyacı var. Görürsən ki, bir dənə zəng eləyir, salam əleyke, əleyke salam, nə var, nə yox. Bəzən də görürsən, zəng eləyir, mesaj yazıb. Bir dənə istixarə elə, cavabını da bu nömrəyə göndər. Özdə mümkünsə bir dənə tez. Vallahi, bəlkə mən asıblar əyağımdan, elə mən hesab verəcəm. Çünki hələ istixarə məsələsi
Gene yüngül də yazmason, oxumason, baxmason, göndərməson bir şəri problem çıxmır ortalığa. Bəzən kəbin gözlənirlər, ondan sonra mütə göndərirlər o cürə, sən də ki, heç telefon yanında deyir. 2 gündən sonra açırsan, görürsən nədir? Telefonu, bu mesaj ya. O arxayındır, sən oxudun. Rəhmətliyin oğlu, sən oxu. Qədim 2 nəfər göndərirlər kəbin kəsməyə. 2 nəfər göndərirlər kəbin kəsməyə. Axı, bu kətlərdə yatda qız, oğlan, molla yanına gələnməz də uzaq yer, ucqar yer. 2 nəfər oturdarlar maşına, ya binzirərlər ata. Ged ki, biriz ölsə, özdə adil-madil bilməzdi ki, cəmaat. Ki, 2 nəfər adil şəxsi, avam cəmaat bilməzdi. Onu elə elədilər ki, biri ölsə, o birisi gəlsin, desin, kəbin kəsildi. O cürə ehtiyatdan tuturdular uşaq. Ona görə də görürsünüz ki, nə qədər məsələlər fərq eləyir keçmişlə indi də. Hələ həm uşağında, həm böyüyündə. O cavan ki, məsələn, indi bir gün ona atası deyir ki, sən də molla oldun, qoy desin. Sabah qiyamətin günündə gələcək, deyəcək, molla, nə olar? O namazdan 2 rəkətdə mənə ver də. Vallahi düz deyirəm, ha. İndi bizim cəmiyyətimizdə var da, cəmaat uşağının gedib narkoman olmağından qorxmur, amma məsələ gəlib namaz qılmağından qorxur. Qarşısını alır, qoymur, filan bəsməkən belə şey. Amma sənin eybi yox. Heç ona da ağ olmacına. Bir təhər ibadəti elə, itaəti elə, bu sözlər dözlə. Kimə İmam Hüseyin Əli? İmam Həsən əleyhissalama ya muzilləl müminin demirdilər, ay müminləri zəlalətə salan. Bundan əski söz deyiblər sənə, heç nə deyək ki, molladır qoğuzda, molla ittifaqən, molla çox yaxşı şeydir. Mən elə o adı layiq olsam fəxr eləyirəm ondan. Baxma ki, bu cəmaatın dilində. Cəmaatın dilinə baxma, əvvələn cəmaatın dili çoxları özləri tərpətmir, o dili tutulub tərpədənlər var. Elə, heç özünün də xəbəri yoxdur. Bəzən də ki, cəmaatın elə, belə də elə nə gəldi danışarlar. Onun belə ehtiramı və etibarı yoxdur. Bir də ki, indi məsələn, mən namaz qılanda mənə deyəcəklər, mollasan, mən namazı tərk etməliyəm. Heç ona piyanistqa deyəndə içkini tərk etmir. Ona alkaş deyirsən, içkini tərk etmir. Ona nə bilim, nə deyirsən, tərk etmir. Elə deyir. Və mənə də molla deyəndə mən namazı niyə tərk edirəm? Vallahi yalan deyirəmsə, deyin, danışmadan çıx get. Görsən, pis adı deyirsən ona, sən də demirsən, yəni o pis işi görür, sən də həmin onu o adına çağırırsan, görsən, heç o işi tərk etmir. Amma sənə deyəndə ki, mollasan, sən niyə namazı tərk etməlisən? Sən niyə ibadətindən əl çəkməlisən? Sənə deyəndə ki, məsələn, bunlar rafizidirlər. Düzdür, biz rafiziyik. Biz niyə İmam Hüseyin əzadarlığını o sözlə tərk etməliyik? Rafiziyik, bəli, biz rafiziyik. Niyə görə? Peyğəmbərin əleyhinə çıxanların sözlərini tərk eləmişik. Biz rafizi olmuşuq, Peyğəmbərin sünnəsinin əleyhinə çıxana. Biz rafizi olmuşuq şeytanın əmirlərinə. Biz rafizi olmuşuq Yəhudinin əmirlərinə. Bu babətdən rafiziyik. Amma bu babətdən ki, biz Peyğəmbərin hökmünə əməl eləməmişik, Allahın qanunu, o babətdən rafizdir. Qoy desinlər də. Qoy desinlər. İttifaqən o sözü deməklə belə bir növdə reklam eləyirlər. Sözün burasında dedi ki, abidun məllə, abid də müsibət ondadır ki, abid nə olur? Yorulur. Süstləşir. Niyə bu abid süstləşir, yorulur? Çünki bilirsiniz, insan məyus olur da. Bunu da deyim, o birisiləri eybi yox qalsın. Niyə yorulur və niyə məyus olur? Bilirsiniz niyə? İnsan fitrətən və qərizətən xasiyyəti budur ki, işinin nəticəsini tez görsün. Ayel arasında deyirlər, soğan olsun, nağd olsun. Tez nəticəsini görsün. İnsan işinin nəticəsini görməyəndə təbiidir, həm süstləşir, həm yorğunluq çox ona üz verir, hətta fiziki yorğunluq. Çünki insan öz müvəffəqiyyətin görəndə, hədəfinə yaxınlaşdıqca onun o beyindən onun hətta fizyonomiyasına da belə qüdrət, qüvvə gəlir. Bir növ onda ruhiyyə yaranır, o cismi yorğunluq onun neyinir? Yadından çıxır. Elə? Bu insan niyə yorulur? Çünki hədəfin görmür, işinin nəticəsini görmür, bəhrəsini tuta bilmir. Təbiidir ki, belədir. Adam bir ağaca 5 il dalbadal su versə, də onun nə meyvəsi olmasa, nə kölgəsi olmasa, elə kəsməsə də deyəcək, Allah, nə tər olaydı bu ağac quruyaydı, sonra mən də bəhanə düşəydi, kəsib atayım. Niyə? Və bu ağac ya kölgəsi olar, ya meyvəsi. Bunun nə kölgəsi var, nə meyvəsi var. Bu insanı məyus edir, bu insanı yorur və bu insanı
işindən döndərir. Adam istəyir o ağacları çıxarsın, yerinə məsələn turp əksin. Ya soğan əksin, elə? Bax, eyni ilə ibadətdə də bu cürədir. İbadətdə də bu cürədir. Mən ibadət eləyirəm, niyə yoruluram, niyə məyus oluram? Çünki ibadətimin nəticəsinin, səmərəsini görmürəm. Onun nəticəsində də yoruluram və məyus oluram. Bəs nə eləməliyəm mən? Elə eləməliyəm ki, ibadəti ki, atmaq olmaz. Çünki və mə xələqtul insə vəl cinnə illə liyəbuduni Allah Teala Quranda deyir. Mən insanı və cinniləri ancaq mənə ibadət eləməkdən ötürü yaratmamışım. Yox, elə mən yaratmışdım, Barack Obama gəlsin orada nə qələtlər eləsin, sonra da nə eləsin? Arvad da desin ki, mən dayı səndən boşanıram, sən nə elərdin? Kiminsə arvadına baxırdın. Elə deyil. Pis işiymiş ki bu. Bəbiz deyəndə naməhrəmə baxmaq olmaz, haramdır, deyirlər, İslam hegemondur. Bəbiz deyəndə başqasının namusu möhtərəmdir, deyir, bunlar da başları xarab olub, söz danışır. Yaxşı, baş xarab olmadıysa, nöş boşanırsan, kişi də qoy baxsın. Hərçənd demək mümkündürsə. Elə deyir, başqa qadına baxın, mən boşanıram, xəyanət edeyim. Amma biz deyəndə xəyanət eləmün, deyirsiniz, bu hegemonluqdur. Elə? Standart deyir özdə Obama. Bilirsiniz də, əməlləri kimi özdə nədir? Standartdır da, belə. O baxdı nə olacaq, baxmadı nə olacaq. Kül ona baxanın da başına, kül o baxanın da başına. Elə? Sözüm nədədir ki, məsələn, Allah onu da yaradıb ibadətdən ötürü. Onu da yaratmayıb ki, arvadla savaşsın. Onu da yaratmayıb ki, ona buna elə ağız atsın. Elə? Onu da Allah ibadətdən ötürü yaradıb. Allah deyib ki, mən insanı ancaq ibadət üçün yaratmışam. Bəs mən ibadəti tərk edə bilmərəm. Amma onda neyim ibadətdən yorulmayım? Neyim ibadətdən sustalmayım? Məyus olmayım? Hədəfə yaxınlaş. Dedim də, hədəfə yaxınlaşmalısan. Nəticəni üzdə görürəm. Görə bilmirəm, axı 40 ildir. Onda ibadətin reseptinə bax. Nüsxəsinə bax. Gör, harasını düz eləmirsən, harasını səhv eləyirsən, niyyətində nə var, onun hərəkətində nə var, səkanatında nə var. Niyə görə bu cəmaat əkir, tutur, sən əkirsən, amma tutmur. Namaz insanı günahdan saxlamalıdır. Qılırsan, saxlamır. Namaz insanı çirkinlikdən saxlamalıdır. Əxlaqın xoş eləməlidir, xasiyyətin düzəltməlidir, rəftarın düzəltməlidir, mürüvvət də ədalətin ədinən işim yoxdur, hələ mürüvvətin insanın əslən əxlaqında təsir qoymalıdır. Namaz qılanla binamazda yerlə göy qədər fərq olmalıdır. Demir amma əl-əuzubillah binamaz ədəbsiz olmalıdır, yox. Amma nə qədər də ədəbli olsa, namaz qılanda əlavə keyfiyyətlərdə olmalıdır. Bəs ona görə də adam məyus olub, elə mən 50 ildir dururam sübh namazına, səhər tezləndən, al quyu qolu üzü, qoy o torpağı yerə, əyil, düzəl, təzədən gedir. Nə oldu bu? Təbii burada adam məyus olar. Niyə? Çünki inkişaf yoxdur. Elə yerində eşir. Düşüb palçığa, elə yerində eşir. Benzin gedir, motor gedir, yağ gedir, mos gedir, nə bilim, nə olur. Hərəkət də yoxdur qabağa. Gərək bunu düzəltsin insan. Onu düzəltsə ki, görsə, bəli, bir günləri namazın dalıcan, namazda Allahla rabitəni qurdum və düşdüm də, bir dənə də elə namazdan sonra dua elədim və cavabını da aldım, ondan sonra nə oldu? Cavabını aldın, ondan sonra görəcəksən, ardıcan necə gələcək məsələ. Önləri rast gəldi, ayət bu ariflərdən birinin barəsində, Ayətullah mərhum qazinin barəsində deyir, qazi biraz istəyib namaz qılmağa, görüb halım yoxdur, təqribən də ola bilər, biraz nöqtə vergülündə səhv eləyəm, halım yoxdur, nəsə birdən buna belə bir hal gəlib ki, şovq yaranım namaza, durub ayağa ki, bundan elə eyni həmin halda, nə eləyib, durub ayağa, qəd qaməti sal, Allahu Əkbər deyəndə pozur, gəlir, ağa nə oldu deyib, mən bilmədim bu şovq mənə hardan gəldi. Bir də qərar deyir adama, şovq gələndə namaz qılsın, olmayanda neynəməsin, namaz qılmasın. Bu da düzgün namaz deyir, dedi. Məlum. Bəs da bir seri dərdi səri var da, abid yoruldu, evi yıxıldı. Baxın,
alimin ki, əvvəldə danışdıq, zəlalətində nə qədər təhlükə var idi, özünə nisbət, o cəmiyyətlə işimiz yoxdur. Belə də abidin ibadətdə yorulmağında nədir? Özünə nisbət, bəlkə ondan da artıq nəyi var? Təsiri var. Ona görə, necə alimin sürüşməyə haqqı yoxdur, abidin də ibadətdən yorulmağa haqqı yoxdur. Yoruldu, ən böyük müsibətdədir. İbadətdən yorulubsa, ondan başqa başına nə qədər müsibətlər gəlirsə, yüngül müsibətdir. Ən böyücü elə həmin bu ibadətdən yorulmaqdır. Allah Muhammed, Ali Muhammed xatirinə bizi həqiqi ibadət əhlindən qərar versin. Bi-abru Muhammed və bi-ehtiram-ı Zəhra Allah Teala ibadət fəətimizi qəbul eləsin. Bizi nəfsimizin və şeytanın şərri vəsvəsəsindən uzaq eləsin. Nəfsimizin umuduna qoymasın. Tamam günahlarımıza qələmi əffi çəksin. Muhammed, Ali Muhammed xatirinə dünya və axirətdə Peyğəmbər və Əhl-i Beytinin ziyarətindən və şəfayətindən bir nəsib eləməsin. İslamın, müsliminin düşmənləri məhv nabud eləsin. Bizi bu yolda sabit qədəm eləsin. Nəslimizdən, bədi nəslimizdən İslama düşmən qərar verməsin. Muhammed, Ali Muhammed xatirinə Allah Teala tamam düşmənlər ki var, o and ismiş düşmənlər xüsusən tezlikcə məhv nabud eləsin. Bizə rəhm eləməyənləri bizə müsəllət eləməsin. Allah Teala tamam bu naqis əməllərimizi bizdən məqbul hesab eləsin. Muhammed, Ali Muhammed xatirinə iltiması dua eləyənlər, xəstəsi olanlar, müşkilləri olanlar hamısı Muhammed, Ali Muhammed xatirinə Allah Teala bəvəl həvaicəri ilə həll eləsin. Allah Teala ağamız İmam Zamanın qəlb-i nazəninin bizdən razı, xoşnud eləsin. Onun bizim barəmizdə elədiyi duaların hamısını qəbul eləsin. Allah Teala bizi ağanın zuhuru zamanında ağaya kömək eləyənlərdən qərar versin. Ağanı tanıyanlardan qərar versin. Ağanın rikabında şəhid olanlardan qərar versin. Salavat zikr eləyək.